Ə sual verilir ki, ibadətləri edirəm. Qadağalardan bacardığım qədər qaçıram. Bununla yanaşı Rəbbimin məni bağışlayacaq hissi bütün qəlbimə yayılmışdır. Düşünəndə sevinirəm, fərəhlənirəm, bu doğrudurmu? Yəni insanın xeyrə müfəqqəq olması ilə və yaxşı əməl etməklə yanaşı və özü də bilik günahlar etmir, günahlardan uzaqdır və yaxşı əməllər üzərindədir və belə bir cənnəni gözəlləşdirməsində, yəni bir problem yoxdur. Problem olan insanın necə ki bu <coughs> Dərdi dama kitabında bu barədə götürülür geniş şəkildə. Yəni insanın günahlar üzərində davam etdiyi halda deməsi ki, mən Rəbbim haqqında gözəl zəndeyim. Yəni bu gözəllikdən sayılmır. Əksinə o insanın öz özünü aldatması sayılır. Əgər göz zənnini gözəl, gözəl, gözəl olsaydı, əməlləri də gözəl olardı. Necə ki Həsən bəşir Rəhiməullah belə insanlar haqqında ona sual verildiyi zaman deyirlər ki, zənnləri gözəldir. Deyirlər ki, vallahi yalan deyirlər. Əgər zənnləri gözəl olsaydı, əməlləri də gözəl olardı. Yəni insanın Allah Taala'nın eee yani ona e, olan yardımı və müvəffəq etməsinə görə sevinməsi inşallah bir problem deyil. Və İbn Hüseynə Rahimullah sual verilir. Öcüb laha eee yani hər hansı bir ibadətə görə sevinməsi arasındakı fərq nədir? Məsələn insan bir ibadət edir və o ibadəti edəndən sonra qəlbinə bir sevinç gəlir ibadət etdiyinə görə. Bir də var ucub. Yəni bunların arasında fərq nədir? Hər ikisi də eyni şeydir, yoxsa fərqli-fərqli şeylərdir? Deyir ki, ucub təhlükəli bir şeydir. Ucub, yəni insanın əməlini batil edə bilər. Yəni elə bir ki, insan əməl etdikdən sonra bir növ Rəbbinə minnət qoymasıdır və o əməli özündən görməsidir. Allah təalənin ona olan yardımını unutmasıdır. Bu ucubdur. Bu təhlükəli bir şeydir. Və qəlb xəstəliklərindəndir və hətta şirk sayılır. Amma bir də var ki, insanın hər hansı bir ibadəti etdikdən sonra yenə yəni Allah təala onu ibadətə müvəffəq etdiyi üçün sevinməsi. Ha bu problem deyil. Yəni sevinir ona görə ki, bu müvəffəq oldu. Yəni Allah Taala onu Ramazan orucunu tutmağa və ya həm də digər ibadətləri etməyə, gecə namazını qılmağa, qalxmağa müvəffəq elədi. Buna görə sevinir. Yəni Allah Taalanın onu müvəffəq etdiyi üçün. Amma ücubdə isə əksinə insanın onu özündən mən etdim, mən durdum, mən tutdum, mən filan şey etdim və Allah Taala'nın ona olan yardımını xatırlamır. Yəni bunu unudur. Deməli aralarında fərq var. Burada da sualda keçən insanın bir növ ona ibadətə sevinməsi bu baxımdan problem deyil.